Salam, tarix test toplusundan izahlarımız devam edir. Növbəti izahımız isə Azərbaycan 20-ci əsrin 50-80-ci illərində. 1956-cı ildə Azərbaycan SSR-də yüksək keyfiyyətli təyyarə benzini istehsalının yeni texnologiya işlənib hazırlandı. Xeyr, Respublika televiziyası fəaliyyətə başladı. Bəli, televiziyada 56-cı ildə. İkinci sual, 1967-ci ildə Azərbaycan SSR-də kolxozçulara ilk dəfə pasport verilmişdi. Xeyr, kolxozçulara ilk dəfə pasport vermişdir. Xeyr, Bakı telestudiyası fəaliyyətə başlamışdır. Bu 1926-da icbari 10 illik tətil 56. Bakı metropoliten. Aha, metropoliten bəli 67-dir. Bunu hamımız yaxşı bilirik. 3. 20-ci əsrin 50-ci illərində Azərbaycan SSR-in öz ixtiyarından verildi. Məhkəmə quruculuğu zad. Hə, de, məhkəmə quruculuğu mülki cinayət və məhkəmə məcəllələrinin qəbulu. Deyə variantı. 4. Sibirin neftinin emal olmasından Bakıya axması başladı. Hə, Bakı Grozno ilə 80-ci ildə 1980-ci. Grozno Bakı neft kəmərinin istifadəyə verildikdən sonra. E variantı. 5. Azərbaycan SSR 20-ci əsrin 80-ci illərinin sonlarında sonları üçün söz evidir. Azərbaycan SSR-in 80-ci illərin sonları. Yeni konstitusiya 80-ci illərdə konstitusiya yoxdur. Qərbi Azərbaycan torpaqlarının Ermənistan SSR-dən Azərbaycan kütləvi demokratiyasının son mərhələsindən başlaması. Hə, 88-dən başlayır. Beni götürək. Kür suyu Bakıya gətirildi, 71. Kolxozların ləğvi yox, bu da deyil. Pul silahı 47. Hə, B variantı. Sonra 6. Sovet Azərbaycanda 20-ci əsrin 50-ci illər tarixinə aiddir. 20-ci əsrin 50-ci illə Bakı Qrozno neft kəməri bu 83-dir. Kiril əlifasına keçib 1940. İkinci konstitusiyanın qəbulu 37-di Azərbaycan SSR-i. Bakı Məişət Kondisionerli Zavadı 75. Deməli, Bakının Azərbaycan təşkilindən çıxarıb birbaşa Moskvaya tabi etmə planının pozulması. Bəli, İmam Mustafayevin dövründə. E variantı 7. 20-ci əsrin 80-ci illərinin ikinci yarısı Sovet Azərbaycan üçün səciyyəvidir. Alkoqolizmə qarşı mübarizə kampaniyası adı ilə üzümçülüyün inkişafı mətləşməsi. Bəli, üzümçülüklər məhv edilir ki, ya alkoqolizmə qarşı mübarizə aparı. A variantı 8. Nikita Xruşovun Bakını Azərbaycan təşkilindən çıxarıb Moskvaya tabi etmə planını pozdu. Hə, burada Azərbaycan sayının artması. B variantı. Bakıda Azərbaycanlı əhalinin sayının artması. B variantı. 9. Moskvanın təzdiqi ilə Azərbaycan SSR-də qəbul edilmiş 1969-cu il 7 may tarixli qərarın məzmunu. Hə, bu 2000 hektar ərazinin ermənilərə verilməsinə Heydər Əliyev qoymur. Deməli, sərhəd rayonlarında 2000 hektardan artıq Azərbaycan torpaqlarının Ermənistan və verilməsi ilə bağlı 1938-ci qərarın təsdiq olunması. Bəli, bu təsdiq olunur, amma Heydər Əliyev hakimiyyətə gələndə bunu qoymur. Sonra 10. Azərbaycan SSR-də sərhəd rayonunda 2000 hektar Azərbaycan torpağının Ermənistana verilməsi haqqında 69-cu il mayında qəbul edilən qərarın icra edilməməsinin səbəbi Heydər Əliyev qoymur. Respublikada Heydər Əliyevin hakimiyyətə gəlməsi. C variantı 11. Bakıda radio stansiya fəaliyyətə başlanması 33-dür. Radio stansiya 26-dır. 30 gələndə də 56 edir. Yəqin ki, televiziya olacaq. A variantı. Bakı telestudiyası istifadəyə verildi. Sonra Bakı metropolitenin işə salınmasından 11 il əvvəl. 1967-dir. Çıxanda da 11, 1956 edir. 56-da Bakı telestudiyası istifadəyə verildi. D variantı. 13. Görkəmli dövlət xadimi Heydər Əliyevin 1969-82-ci il fəaliyyəti dövrünə aiddir. Hə, Azərbaycan SSR rəhbərlik dövrü. Televiziyanın istifadəyə verilməsi o şeydir, 56-dır. Bakıda İnfaq Türkiyəcü Qurultay 26, Bakı Metropoliteni 67, X Kino Studio bu da 26. Bakıda Cəmşid Naxçıvanski adına ixtisaslaşdırılmış orta hərbi məktəb. Bəli, bu 1971-dir. E variantı. 14. Heydər Əliyevin Azərbaycanda 1969-82-ci illərdə hakimiyyət dövrünə aiddir. Bakı Məişət Kondisionerli Zavadının tikilib istifadəyə verilməsi. Bəli, bu da 1975. Dağlıq Qarabağ Muxtarlar Vilayətinin ləğvi 91. ATƏM-ə daxil olması 92 iyun. Azərbaycanın Avropa Şurasına daxil olması 2001. BMT 92 2 mart. 15. Azərbaycan SSR-in 20-ci əsrin 40-cı illərin sonu 50-ci illərin
əvvəlləri tarixin xarakteridir. 40-cı illərin sonu 50-ci. Yəqin deportasiya olacaq. Hə, Ermənistan SSR-dən deportasiya edilmiş Azərbaycanın Salatlı və İmişli kimi Aran rayonlarında məskunlaşdırılması. Aha, C variantı. 16. Azərbaycan SSR-in 24-cü illərin sonu 50-ci illərin əvvəlləri tarixin xarakteridir. Bu da yəqin deportasiya. Ermənistan SSR-dən deportasiya edilmiş Azərbaycanlıların Çirdəmi və Səbirova kimi Aran rayonunda məskunlaşdırılması. Bəli, D variantı. 17. Sovet Azərbaycanı 20-ci əsrin 50-ci ilə tarixi üçün səciyyəvi idi. Refresiya məruz qalan yüzlərlə Azərbaycanlıya bəraət verilməsi. Bəli, elə budur. Başı Qrozno, daha da çox Qrozno Bakı 1983, pul islahatı 47, kürsü Bakıya gəlməsi 71, yeni konstitusiya ki, nə bilim, 37-dir, 78-dir. Hə, cavab variantı. 18. 20-ci əsrin 80-ci illəri Sovet Azərbaycanı üçün səciyyəvi idi. Pul islahatının keçirilməsi, yox, 47, məcburi 10 illi, hə, Sibir neftinin Bakıya axıdırması, bu Bakı Qrozno ilədir də, ona görə C variantı. 19. 20-ci əsrin 50-ci illərində Azərbaycan tarixçinin səcəvi deyil, səcəvi deyil, deməli, Azərbaycan SSR-in yeni konstitusiyasının qəbul edilməsi, elə budur da, 50-ci illərdə konstitusiya yoxdur axı. Konstitusiya əlavə var maddə, amma konstitusiya yoxdur dil haqqında. A variantı 20. Azərbaycan SSR-in 20-ci əsrin 80-ci illərinin birinci yarısı tarixinə aiddir. Birinci yarısı deyir burada, baxaq. Deməli, yeni konstitusiyanın qəbulu dedi, konstitusiya yoxdur. Nədir ona deyir, 80-ci illərdə konstitusiya yoxdur. Sovet İttifaqının vahid neft kəmərinə qoşulması. Hə, bu Başı Qrozno deyir. O da 1983-80-ci illərin birinci yarısı idi. Bəli, B variantı. 21. İmam Mustafayevin dövrü, Heydər Əliyevin dövrü. İmam Mustafayev, deməli, 54-59, Heydər Əliyev 69-82. Çox sayıda gənc təhsil almasına SSR-in qabaqları ali təhsil məsələlərinə göndərildi. Bunu Heydər Əliyevə götürək. 2-yə A. Azərbaycan dilinin dövlət dili statusu alması üçün addımlar atılmışdır. Bunu hər ikisinə götürək. Çünki İmam Mustafayevin dövründə konstitusiya maddə əlavə olunur. Heydər Əliyevin dövründə də yeni konstitusiyada artıq bu öz əksini tapır. Ona görə hər ikisinə götürək. Ermənistanın ərazi iddiaları ortaya atılmışdır. Deməli, Ermənistanın ərazi iddiaları. Bunu götürək İmam Mustafayevin dövrünə. Deməli, Bakı dəniz vağzalı inşa edilmişdir. Dəniz vağzalı Heydər Əliyevin dövrüdür. Sonra mülki və cinayət məcəllərinin qəbulu Respublikanın öz ixtiyarına verilir. Bu da İmam Mustafayevin dövrünə götürək. Bir dəqiqə. Bu da düzgün cavab görmədim axı. Oxşarı götürdüm beni, Heydər Əliyevi götürdüm, aynən beni. Aha, hə, bu da E variantı. 22. İmam Mustafayevin Azərbaycan SSR rəhbərliyinin uzaqlaşdırılmasında Moskvanın məqsədləri. Azərbaycanda milli qadınların vəzifəyə gətirilməsinə nail olmaq. Milli qadın istəmirlər axı onlar, olmaz bu. Milli yanlışın qarşısını almaq, olar bu. Rus dili əhalinin ondan narazının qarşısını almaq. Kimlə? İmam Mustafayevdən. Yox, elə bir şey yoxdur. Azərbaycan yeni dövlət dili elan edilməsindən ayrılmaq. Onlar neyini ilə ki, Azərbaycan yeni dövlət dili elan arasındadır. Onda bir dənə iki düz oldu. Hə, A variantı. Yalnız iki. 23. Daha əvvəl baş vermişdir. Metropoliten 1967. Mircəfər Bəğalovun vəzifəsindən azad edilməsi 1953. Telestudiya 1956, neft daşlanır, iç neft qoyusunun fontan vurması 48, Sibir neftinin Bakıya axmağa başlaması 1983. Daha əvvəl deyilsə, o da bu şey olacaq, neft daşlanır, iç neft qoyusunun fontan vurması. 24 yenə daha əvvəl baş vermişdir. Azərbaycan SSR-in adının dəyişdirilərək Azərbaycan Respublikası adlanması. Bu 90-cı il 5 fevraldır. Kürsünün kəmərinin çəkilməsi 71. SSR-in aldığı sözünün Ermənistan SSR-dən Azərbaycan deportasiyası haqqında qərar. Hə, bu 47-ci illədir bu, 48-53-də həyata keçirilirdi. H
Heydər Əliyevin Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri seçilməsi, Ali Məclisinin sədri Naxçıvan, bu 91-ci ildə sentyabrda Bakı Qrozno Neft Kəmərinin istifadəyə verilməsi 80-ci. İndi daha əvvəl olan onda deportasiya olacaq C variantı 24. 25. Azərbaycan SSR-in 20-ci əsrin 40-cı illərinin sonu 50-ci illərinin birinci yarısı üçün səciyyəvidir. Hə, yəqin bu da deportasiya olacaq. Ermənilərin yeni yaradılmış sənaye mərkəzlərinə yerləşdirilməsi. Aha, elə bu da. Ermənilərin yeni yaradılmış sənaye mərkəzlərinə Mingəçevir daşkəsinə yerləşdirilməsi. C variantı. 26. Azərbaycan SSR 20-ci əsrin 40-cı illərinin sonu 50-ci illərinin birinci yarısı üçün səciyyəvidir. Aha, ermənilərin yeni yaradılmış sənaye mərkəzləri Sumqayıta və Şirvana yerləşdirilməsi. B variantı 26. 27. Azərbaycan SSR 20-ci əsrin 50-ci illəri tarixinə aiddir. Metropoliten 67. Azərbaycanın birbaşa SSR-in təşkilinə daxil edilməsi. Bu SSR-in ikinci konstitusiyasıdır. Bu 36. Ölkə arasında milli valyuta olan manatın yeganə ödəniş vasitəsi elənləndirilməsi 94. Konstitusiya məhkəməsinin yaradılması 98. Konstitusiya dövlət dilinin Azərbaycan dili olması haqqında maddə əlavə edilməsi, hə, bu 50-ci illərdir, İmam Mustafayevin dövrü, E variantı. 28. Azərbaycan SSR-də 1956-cı il tarixinə aiddir. Telestudiya. Konstitusiya dövlət dilinin Azərbaycan dili olması haqqında maddə əlavə edilməsi. Aha, onda elə budur. Elə bildim, telestudiyanı verəcək, amma adı yox. Sonra İmam Mustafayevin dövrü və Laxın dövründə. İmam Mustafayev 54-59 və 59-59-69. Azərbaycan SSR rəhbərlik 20-ci əsrin 50-ci illərində başlaması ikisi də edir. Aha, bu hər ikisi idi. Çünki 54-dür, bu üçü də 59-dür. Milli mənəvi dəyərlərin təbliğinə diqqət artırılması. Bunu da elə hər ikisinə götürək. Çünki və Laxın da var. Novruz bayramında da elə Vəlaxındova düşür. Millətlə Azərbaycan üzərində xalq düşməni damğasının götürülməsi, bu İmam Mustafayevdir. Novruz bayramı qeyd edilməyə başlaması Axundovdur. Deməli, 2-yə də dedi, 1-ə də S, oxşar abi oldu. Milli Azadlıq qərargahı təsis olması, hə, Milli Azərbaycan qərargahı, bu şeydir, İmam Vəlaxındova götürürük. 1962. Deməli, E variantı. 30. Şimali Azərbaycanda 2-ci Respublika dövründə xəritədə verilmiş rayonların ümumi cəhətləri. Bu, Kəlbəcərdə biri. Baxın, bura, bu Kəlbəcərdə qəyb rayonlardır. Kedəbəyzətdir bu da. Gedəbəylətdir, hə, Qazaq, Axsafada, bu rayonlardır. Baxa, ərazisinin bir hissəsinin Ermənistan SSR-ə verilməsinin qarşısına alınması. Bu xəritə, yaxşı, baxın. Hə, deməli, bax, bu Kəlbəcərdir. Sonra Gedəbəydir bu ikinci ulduz. Yuxarıdakı da Qazaqdır, hə, Gedəbəy, Kəlbəcər, Gedəbəy, Qazaq, bunlar bu rayonlardır. Baxaq. Hə, deməli, ərazisinin bir hissəsinin Ermənistan SSR-ə verilməsinin qarşısına alınması. İki üçündə oxşar cəhətlər. İkinci Respublika dövründə, Alman SSR dövründə. Ərazisinin bir hissəsinin Respublikaya verilməsinin qarşısına alınması. Qazaxdan da vardı. Sovet dövründə var, hə. Sonrası Kəlbəcərdə də hə, Mürov yolu çəkdirirdi, ora Heydər Əliyev. Gedəbəydə də var, qəlb torpaqlarında, hə, var. Onda yenə qarşısını alır. Bir düzdür, biri götürək. Əhəlinin deportasiya məruz qalması, oradan deportasiya yox, oradan deportasiya yoxdur. İkinci vətən məruzəsində erməni silahlı qüvvələrinin hücumuna məruz qalması. Kəlbəcər, hə, Gedəbəy, qada. Yox, bunu oxşar cəhə götürə bilməyək. AXC-nin təbirində olması. İkinci Respublika AXC yoxdur, axı ikinci Respublika. Bu da olmaz. Bir dənə bir olur deyəsən elə. Yalnız bir.
Sonra 31. Heydər Əliyevin Azərbaycan SSR rəhbəri dövründə həyata keçirilmiş sosial-iqtisadi tədbirlərə aid deyil. Heydər Əliyevin həm də sosial-iqtisadi deyil. Azərbaycan SSR yeni konstitusiyasının qəbul edilməsi. Yeni konstitusiya var 78-də, amma sosial-iqtisadi deyil. Ona görə bunu götürək. Ağdam Xankəndi dəmir yolu hə bu aiddir 79. Kürş su kəmərinin çəkilməsi, işə salınması 71. Bu sosial-iqtisadi deyil. Düşür Heydər Əliyevə. Cəmşid Naxçıvan isə adına ixtisaslaşdırılmış orta hərbi məktəb. Hə, bu deyil, sosial-iqtisadi deyil. Düzdür, düşür Heydər Əliyevin dövrünü, amma sosial-iqtisadi deyildir. Onda birindən dövr oldu. 32. Heydər Əliyevin Azərbaycan SSR rəhbəri dövründə həyata keçirilmiş sosial-iqtisadi tədbirlərə aid deyil. Azərbaycan televiziyasının fəaliyyətə başlaması. Televiziya 56-da Heydər Əliyevə düşmür. Yəni il baxımından da düşmür. Kürdən Bakıya suyu çəkilməsi, bu düşür. Metropoliten işə salınması 67-dir, bu da düşmür. Onda birindən iç oldu. Kondisioner zavodu 1975. 33. Heydər Əliyevin Azərbaycan SSR rəhbəri dövründə həyata keçirilmiş sosial-iqtisadi tədbir. Yenə metro Heydər Əliyevə düşmür, çünki 67-dir. Mikrorayonlar və yaşayış massivləri, Əhmədli, Günəşli, Badamdar, bunlar sanılır. Bu 2 ona aiddir. Həm də sosial-iqtisadidir, hə, onu da götürək. Sonra Azərbaycan televiziyası 56, Ağdam Xankəndi 79. Deməli, 2 ilə 4 oldu. Heydər Əliyevin Azərbaycan SSR rəhbəri dövründə həyata keçirilmiş sosial-iqtisadi tədbir. Azərbaycan SSR-də məcburi ümumilli təhsilinin tətbiq olunması 66, bu düşmür. Sonra. Günəşli və sər kimi yeni yaşayış məsələlərinin salınması, hə, Günəşli, Əhmədli, Badamdar, bu düşür, həm də sosial-iqtisadidir. Kürsü kəmərinin işə salınması 71, bu da düşür, həm də Heydər Əliyevdir 71. Cəmşid Naxçıvan adına ixtisaslaşdırılmış orta hərbi məktəb, bu düşür, amma şey deyil, də sosial-iqtisadi deyil. 2-3 oldu. Xronoloji acılı. Sovet Azərbaycanın SSR-nin vahid növ kəmərinə qoşulması, bu Bakı Qruzunun deyil, 1983. Sonra, alkoqolizmə qarşı mübarizə kampaniyası adı altında Azərbaycanda üzümçülük 100 min hektardan çox üzümlüyü məhv edilməsi, bu 1986. Kürsünün başına gətirilməsi 1971. Deməli, 3, 1, 2. Belə gedəcək. Sonra yenə Xronologiya, Məişət Kondisionerlər Zavodu 1975, Qrozno-Bakı Neft Kəməri 1983, Kürsüyünün Bakıya gətirilməsi 1971. 3, 1, 2, bu da 3, 1, 2 oldu. Sonra sonuncu sualdı bu. Hə. Deməli, Azərbaycan SSR-in iç konstitusiyasının qəbul edilməsi, iç konstitusiyası 1921, Azərbaycan SSR-in yaranması 1921-28 aprel, Şimali Azərbaycanda məcburi 10 illik təhsilə keçirilməsi 66, Azərbaycan SSR Elmi Akademiyasının yaranması 45. Deməli 2, 1, 4, 3.